Salam, xoş gördük. Kanal izləyicilərimiz isə 45 kvadrat belə bir mənzil çəkib təqdim eləmək istəyirik. Mənzil Bakı üçün qaydı olması bir Abşeron Gənclər Şəhərci Riyad Ticaret Mərkəzi ilə üzbüz 11 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Bu gördüyünüz mənzilin həm mətbəx, həm qonaq otağı belə deyək. Gördüyünüz mənzilin həm mətbəx, həm qonaq otağı 11 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Mənzil kiraya bir mənzildir. Kombi sisteminə qədər hamısı var. Mənzilin həyətə baxışıdır. Gördüyünüz mənzilin həyətə baxışı. Buradan sanuzeyi də göstərək. Mənzilin sanuzeyidir. Gördüyünüz böyük bir geniş sanuzeldir. Bu da mənzilin yataq otağıdır. Bütün əşyalar var mənzildə. Kondisionerindən tutmuş kombisinə kimi. Bu da mənzilin yataq otağı. Mənzilin qiyməti 330 man təşkil edir. Bu da mənzilin yataq otağından belə deyək, pəncərədən baxışı. 10 nömrəli orta məktəbdir, 25 nömrəli uşaq bağçasıdır. Diqqətinizə görə təşəkkürlər. Kanala abunə olmağı unutmayın. Bizimlə əlaqə saxlamaq üçün 055-288-0747 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Aşağıda əlavə məlumatlar qeyd olunacaq. Ünvan Bakı Sumqayıt yol massivi, Abşeron Gənclər Şəhərciyi, Riyad Ticaret Mərkəzi ilə üzbüz 11 mərtəbəli binanın 7-ci mərtəbəsi, DOST xidmətinin arxa binası.